2009-cu il mayın 29-unda Daxili İşlər Nazirliyi və Baş Prokurorluğunun mətbuat xidmətləri tərəfindən birgə yayılan məlumatda bildirilir ki, keçirilən əməliyyat istintak tədbirləri nəticəsində 12 nəfərdən ibarət mütəşəkkil banda zərərsizləşdirilib. Dəstəyə iş adamı Gəncə şəhər sakini Şöhrət Quliyev rəhbərlik edib. Aparılmış istintakla müəyyən edilib ki, cinayətkarlar 2003 və 2004-cü illərdə Bakı və Gəncə şəhərində 2 sifarişli qətl törədiblər. Yayılan məlumatda bildirilir ki, Daxili İşlər Nazirliyi, Baş Prokurorluq, Gəncə Şəhər Polis İdarəsi və Ədliyyə Nazirliyi Penitensiar Xidməti Əməkdaşları tərəfindən həyata keçirilən tədbirlər nəticəsində 2003 və 2004-cü illərdə törədilmiş 2 ağır cinayətin üstü açılıb. İstintak əməliyyat yolu ilə müəyyən edilib ki, Gəncə Şəhər sakini Şöhrət Quliyev özünün maliyyə gəlirlərini artırmaq məqsədi ilə biznes fəaliyyətində rəqib hesab etdiyi, Bakıdakı Sədərək Ticaret Mərkəzində çılçıraq satışı ilə məşğul olan Əhməd İbrahimovu tamah məqsədi ilə qəsdən öldürmək qərarına gəlib. Bunun üçün 2003-cü ilin dekabr ayında qabaqcadan əlbir olduğu həmyerliləri Mehman Qəhrəmanov, Elmar Qasımov və hazırda penitensiar xidmətin ixtisaslaşdırılmış müalicə müəssisəsində cəza çəkən Anar Həsənovla cinayət əlaqəsinə girərək Əhməd İbrahimovun öldürülməsini sifariş verib və əvəzində 25 min dollar verəcəyini vəd edib. Həmin sifarişin icra edilməsi üçün Mehman Qəhrəmanovun göstərişinə əsasən Elmar Qasımov və Anar Həsənov 2003-cü il dekabrın 18-də Bakı şəhərinə gəliblər. Həmin gün Elmar Qasımov Əhməd İbrahimovu izləyib və sonuncunun idarə etdiyi avtomaşınla yaşadığı ünvana gəlməsi barədə həyətdə onu gözləyən Anar Həsənovu məlumatlandırıb. Əhməd İbrahimov binanın ikinci mərtəbəsinə qalxarkən Həsənov özündə olan Makarov tipli tapancadan baş nahiyəsinə 2 dəfə atəş açaraq onu öldürüb. Sifarişin icra olunması haqqında məlumatı aldıqdan sonra Şöhrət Quliyev vəd etdiyi məbləği Mehman Qəhrəmanova verib və həmin pul cinayətkar qrupun üzvləri arasında bölüşdürülüb. Cinayətin aləti olan Makarov tapancası həmin il dekabrın 27-sində 8-ci kilometr qəsəbəsi Bəhruz Nuriyev küçəsindəki 32 saylı binanın yaxınlığındakı bağ sahəsindən tapılaraq götürülüb və ekspert reyi ilə hadisə yerindən tapılan güllə və gilizlərin həmin tapancadan atılması təsdiq olunub. Bundan sonra Şöhrət Quliyev öz cinayətkar əməllərini davam etdirərək, güya ona biznes fəaliyyətində maneçilik törədən həmyerlisi Kamal Ələkbərov da öldürmək qərarına gəlib. O, Mehman Qəhrəmanov, Elmar Qasımov, İlham Şabanov və Anar Həsənovla cinayət əlaqəsinə girərək, bunun müqabilində onlara 25 min dollar verəcəyini bildirib. Mehman Qəhrəmanovun göstərişinə əsasən bu cinayəti İlham Şabanov törədib. 2004-cü il martın 22-sində Şabanov Kamal Ələkbərovun Gəncə şəhərindəki yaşadığı ünvana gəlib və sonuncu idarə etdiyi avtomaşınla evinin darvazasına yaxınlaşan zaman özündə olan Makarov tapancasından yaxın məsafədən 7 atəş açaraq onu qətlə yetirib. Ələkbərovun öldürülməsi barədə verilən sifarişin icrası üçün vəd etdiyi pulu Şöhrət Quliyev Mehman Qəhrəmanova verib. Ağır cinayətlərə dair işlər üzrə İstintaq İdarəsində faktla əlaqədar Cinayət Məcəlləsinin 120.2.1-ci bir qrup şəxs, mütəşəkkil dəstə və ya cinayətkar birliyi tərəfindən adam öldürmə, 120.2.5-ci tamah məqsədi ilə və ya sifarişlə adam öldürmə, 120.2.10-cu təkrar adam öldürmə, 120.2.11-ci quldurluqla əlaqədar adam öldürmə, 217-ci banditizm, 228-ci qanunsuz olaraq odlu silah əldə etmə, saxlama və istifadə etmə və 234-cü narkotik vasitələri əldə etmə və ya satma maddələri ilə cinayət işi başlayıb. Aparılan istintaqla Şöhrət Quliyev, Mehman Qəhrəmanov, Anar Həsənov, İlham Şabanov, Səxavət Xudiyev, Xəzər Kazımov, Məharət İsmayılov, Rabit Abdinov, Elim Şahmuradov, Bilal Verdiyev, İlahəbə Ələskərov və Nuru Atayevın törətdikləri cinayət əməlləri sübuta yetirilib. Bandanın əməllərində iştirak edən Elmar Qasımovun vəfat etməsi ilə əlaqədar onun barəsində olan cinayət işinə xitam verilib. Məlum olub ki, Makarov tapancasını vaxtı ilə Elmar Qasımov Gəncə şəhərindəki idman klubunda işləyən Məharət İsmayılovdan 600 dollara alıb və həmin silah 2009-cu il mayın 26-sında İlham Şabanovun Gəncə şəhərində yaşadığı evin həyətində basdırdığı yerdən aşkar edilib.
Məhkəmə tibbi ekspertizasının rəyi ilə 2004-cü ildə hadisə yerindən götürülmüş gilizlərin və mərhum Kamal Ələkbərovun meydindən çıxarılmış güllələrin həmin tapancadan atılması təsdiqlənib. İstintaqın gedişatında müəyyən edilib ki, bandanın üzvləri Gəncədə fəaliyyət göstərən Xəzər Kazımova məxsus kafedə mütəmadi yığışaraq törədəcəkləri cinayətlərin plan və detallarını müzakirə ediblər. Həmçinin narkotik vasitələrin istehlak və satışı ilə məşğul olublar. 2009-cu ilin iyun ayında sözü gedən kafedə aparılan axtarış zamanı Xəzər Kazımov tərəfindən qanunsuz əldə edib zirzəmidə gizlədilən Kalaşnikov avtomatı, 30 ədəd patron, Rabit Abdinovun üzərindən isə Mehman Qəhrəmanovdan 250 manata aldığı heroin aşkar edilib. 2010-cu il aprelin 9-unda ağır cinayətlərə dair işlər üzrə məhkəmədə hakim Kərəmət Əliyevin sədirliyi ilə Şöhrət Quliyev və qeyrilərinin təqsirləndirilməsinə dair hazırlıq iclası keçirilib. Quliyev Şöhrət Məmmədoğlu. Təhsiliniz? 8-ci sinif qurtarmışam. 10-cu sinif qurtarmamısınız? Orta təhsillisiniz, yoxsa tamam orta təhsillisiniz? 8-ci sinif qurtarmışam. 8-ci sinif qurtarmışam. Ailəlisiniz? Bəli. Neçə övladınız var? 2. Neçə yaşlarındadır? 21 yaşında oğlumdur, 20 yaşında da kızdır. 23 yaşına çatmayan yoxdur oğlanlar? Bəli. Əvvəllər məhkum olmuşsunuz? 76-cı ildə 153-cü istəyir. Haradan olmuşsunuz? Gəncə şəhərindən. Tərsiniz? Orta tərsir. Ailəlisiniz? Bəli. Neçə övladınız var? Evlat yox. Yoxdur. Əvvəllər məhkum olmuşsunuz? Xeyr. Hansı harda yaşayırdınız? Bağmanlar Qızıl Harbi qəsəb. Səsir 17. 17-də yaşayırdınız. Hansı, nə işlə məşğul olur? Sənətkarım. Sənət, fərdi də gəlir işləyirdiniz. Aydın, siz iqdam haqqın sürətindən məhkəmə bildirişin almışsınız? İqdam haqqın sürətindən atqaz eləmişəm. Almamışsınız? Xeyr. Niyə? Qərəzli iş aparıldığına görə qəbul eləməmişəm, götürməmişəm. İndi iqdamla tanış olmamışsınız? Xeyr. Recep Lağalı Fəzoğlu, 1957-ci il, 21 may. Harada? Göygöl rayonu Soğana kəndində. Tərsiniz? Ali. Ailə vəziyyətiniz? Ailəli. Neçə övlad? 3. Yaşları? Yetkinlik yaşı çatıblar. Əvvəllər məhkum olmuşsunuz? Xeyr. Ne işin işiyirdi tutulana kimi? Gəncə Şəhər İcra Hakimiyyəti İnzibati Bina İdarəsinin direktoru. İndi hal-hazırda işsiz. Aprelin 22-sində dövlət ittihamçısı Mürvət Həsənov ittiham aktını elan edib. Şöhrət Quliyev elan olunmuş ittiham üzrə özünü təqsirli bilmir və saxta ittihamlarla həbs edildiyini qeyd edib. O, hakimlərdən ibtidai istintaqı aparan müstəntiqin məhkəməyə gəlib, verdiyi maddələri sübut etməsini tələb edib. Müstəntiq gəlsin, otursun, istintaqlarımı bir-bir sübut eləsin, onda mən təqsirimi bilirəm. Yoxsa bu... Yalan ifadələrin heç asından razı deyiləm. Əgər belə olsa, mən heç nəyə də cavab verməyəcəm. Müstəntiq gəlsin, otursun bana, təsdiq eləsin. Mən bütün günahları, istintaqları boynuma alıram. Oturub təsdiq eləməsə, heç nəyə mən boynuma almıram. Heç bir maddə ilə özünü təqsirlə bilmirsən. Çünki burada sizə həşsən, o banda yaratmağla, həşsən adam öldürməklə iddiam veriblər. İki nəfər şəxsi öldürməklə, iki nəfər şəxsi mən... Banditizmlə əlaqədar öldürməklə iqtiham veriblər, qanunsuz silah əldə etmə saxlamağa görə iqtiham veriblər. Orada böyükdən yayınməklə bağlı, əmtən nişanlarda qanunsuz istifadə etməklə bağlı iqtihamlar veriblər. Yəni siz heç bir madde, elan olmuş heç bir iqtihamla özünü təqsirlə bilmirsiniz, yoxsa hamısıyla... Heç asından bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Əgər mən vergidən yayınmışdımsa, 20 ildir işləyirəm, nətər oldu mənim vergim paslayanı düz çıxdı, prokuratura yoxlayanda düz çıxmadı. Mənim nə məqsədim var ki, cəmadı öldürtdürəm. İnsanda bir məqsəd olmalıdır, kimisə öldürtdürsün. Yazır ki, Kemal biznes fəaliyyətində məşğul olurdu, şöhrəti onu öldürtdürdü. Kemalın öz dostundan oturub çarşıda söhbət deyiləndə Kemal deyir ki, mən... Alış-verişdən başım çıxmır. Bir dənə maşın alıb şəhər arası marşruta buraxacağam ki, gündə 50 şirvan pul qazanım. Deyir, niyə deyir, mən alış-verişi bilmirəm. Alış-verişi bilmirsə, Kemal məndən nə tər rəqabət aparar ticarətdə? İfadən bir də deyirəm, konkret heç bir maddə ilə... Heç bir maddə ilə özüm təqsirini mən bilmirəm. Ayrıldır. Əmək sizdən nəyə razılığım yoxdur, sizdən xahiş eləyirəm. Müstəntiq gəlsin, burada otursun, bir-bir istətdələrimi sübut eləsin. Mən bütün günahı da, təqsirimi də boynuma alıram. Siz
Oturmasa yox. Sizden elan edirəm ki, məhkəmədə verilmiş iddiamlar, əgər sübuta getirilərsə, 122, 125, 212, 11 maddələrlə sizi 12 ildən 15 ilə qədər azaddan məhrum etmə və ömürlük həbs cəzası. Cinayətləri icra edən killerlər Anar Həsənov və İlham Şabanov özlərini qəsdən adam öldürməkdə təsirli biliblər. Qalan maddələrlə razılaşmayıblar. Səxavət Xudiyev heç bir maddə ilə özünü təqsirli bilməyib. Xəzər Kazımov isə özünü silah gəzdirmə ittihamı ilə qismən təqsirli hesab edib. Özünüzü təqsirli bilirsiniz? Mən özümü qəsdən adam öldürməkdə təqsirli bilirəm. Qalan maddələrdə özümü təqsirli bilmirəm. Çünki həqiqətən də buradakı verilən bütün ifadələrin hamısı ziddiyyətlidir. Bir dəqiqə, deməli, qəsdən adam öldürməkdə özünüzü təqsirli bilirsiniz. Burada əlavə sizə verilən 228-2000 ya qanunsuz olaraq özü silahı saxlama, əldə etmə, gəzdirmə. Ondan bilirsiniz, təqsirli. Bəli. Ondan da bilirsiniz. Bir də verilən burada sizə 217-ci maddə. Təqsirli bilmirəm özüm. Ondan təqsirli bilmirsən. Barışizmini təqsirli bilmirəm. Xeyr. Həsəl olanlar sahib olmalıdır. Elan olmuş, tam aydındır sizə. Bəli, tam aydındır. Mən özümü təqsirli bilirəm. Yəni burada təqsirləndirilən şəxslərə aidiyyatı olmayaraq cinayət etmişəm, ölüm etmişəm. Ona görə özümü təqsirli bilirəm. Qəsdən adam öldürmədə özünüzü təqsirli bilirsiniz. Bəli. Aydındır iddianın mahiyyətində. Təqsirli bilirsiniz. Xeyr, bəli, amma. Yalnız 228-in siz maddənin birinci qanununa qismən. 228-1-dən qismən. 228-2-2-dən təqsirli bilirsiniz. Xeyr, möhtərəm hakim. Elə. Özünüzü təqsirli bilirsinizmi? Möhtərəm hakim, mən orada 213-cü maddənin vəbşi özümü təqsirli bilmirəm. 228-4-dür, onunla da təqsirli bilmirəm. 217-2-dir, örnətli prokuror çıxış elədi, tam verib, o mənə vəbşi aidiyyət olmayan bir şeydir, onunla da bilmirəm. Narkotikdir ki, nə bilim, onu gələ də Allah bilsin. Mənim o işlərdə, mənim sadəcə qismən özümü təqsirli bilirəm 228-1-dən, onu da gələcək istintaq, məhkəmə istintaqında bilinər. Hansı şərtlər, hansı təsirlər altında mən onu razılaşmışam, bəli, qol çəkəcəm. Ona görə də o ittihamdan qol çəkməyimə görə özümü qismən təqsirli bilirəm. İnşallah da gələcək məhkəmə istintaqında səbəbləri aydınlaşdırır, məhkəmə heyəti özü qiymət verər ona. Siz də təqsirli bilirsiniz? Biraz mənim 2003-cü ildə qatıbdır o işim. Mən 2004-cü ildə mart ayından işləmişəm, noyabr ayına qədər. İşlədiyim devri o olub. 226 manat qədər təqsirli. Hamısını da vermişəm. Qismən, özünə vermişəm pulu. Mən heç kim pul vermir. Qapında vermədim o pulu. Yalancı yapalım. Mübahisələrimiz, ifadələr alındı. Həlləşmiş. Cinayət işinin materiallarına əsasən Şöhrət Quliyev 1976-cı ildə alver etdiyinə görə Gəncə havalimanında həbs edilib və şəhər məhkəməsinin hökmü ilə bir neçə il müddətinə azadlıqdan məhrum olunub. Cəzasını 2 il Bakıda 2 saylı İslah Əmək müəssisəsində, sonra isə Tatarstanın Nijni-Kamsk şəhərində çəkib. 1987-ci ildə cəzasını çəkib qurtarandan sonra Azərbaycana qayıdıb. Təxminən 6 ay Gəncə İşıq İdarəsində işləyib. Xarici ölkələrə getməyə icazə verildikdən sonra Türkiyədən, Dubaydan, Çindən əsasən farfor qablar, çılçıraqlar gətirib və onların satışı ilə məşğul olub. Şöhrət Quliyev mərhum Əhməd İbrahimovla 1999-cu ildə Dubay şəhərində tanış olub. Bir ildən sonra onunla təsadüfən Bakıda Sədərək Ticarət Mərkəzində rastlaşıb. Söhbət əsnasında İbrahimov çılçıraq satışı ilə məşğul olduğunu deyib, bundan sonra onların arasında biznes əlaqələri yaranıb. Şöhrət Quliyevin istintaqa verdiyi ifadəyə görə 2003-cü ildə Əhməd İbrahimov çılçıraq alverindən əldə olunan vəsaitin 30.000 dollarını ona verməkdən imtina edib. Sonuncunun hərəkətlərindən Quliyev qəzəblənib və biznes rəqibi kimi onu aradan götürməyə qərarına gəlib. Gəncə şəhərində olarkən o bu barədə 2001-ci ildə tanış olduğu Mehman Qəhrəmanova danışıb. O dövrdə sonuncuya 3 bulaq istirahət kompleksi məxsus idi. Mehman Qəhrəmanov dekabrın 19-unda Şöhrət Quliyevə zəng edərək Əhməd İbrahimovu öldürdüyünü deyib. Buna görə Quliyev Qəhrəmanova 25.000 dollar verib. O vaxt Şöhrət Quliyev həmin qətl hadisəsi ilə əlaqədar Nizami rayon polis idarəsinə və rayon prokurorluğuna çağırılsa da, Əhməd İbrahimovun öldürülməsindən
xəbərsiz olduğunu bildirib. İttiham aktına görə Şöhrət Quliyev Kamal Ələkbərovu pul üstündə qətlə yetirdiyini etiraf edib. O bildirib ki, 1998-ci ildə Gəncə şəhərində Pasaj Ticaret Mərkəzinin yanında 2800 dollara təmir emalatxanası alıb. Kamal adlı Gəncə sakini həmin emalatxananın qarşısında olan torpaq sahəsinin ona məxsus olduğunu və ərazidə dükan tikməyə icazə verməyəcəyini bildirib. Buna imkan verməsi üçün Şöhrət Quliyev hər ay Kamala 100 dollar torpaq icarəsi haqqı verib. 2003-cü ildə yenə pul verərkən Ələkbərov 100 dollar almaqdan imtina edib və əvəzində 5000 dollar verəcəyini bildirib. 3 ay ərzində Kamalın tələbini yerinə yetirən Quliyev hər ay ona 5000 dollar ödəyib. Təqsirləndirilən şəxsin ifadəsinə görə o 3 aydan sonra Kamal Ələkbərovun aradan götürülməsi barədə Mehman Qəhrəmanova sifariş verib və bunun üçün sonuncuya 25000 dollar ödəyib. Şöhrət Quliyevin sözlərinə görə 2004-cü ilin martında Çində olarkən həyat yoldaşı Şöhrətə zəng vurub və Gəncə şəhər polis idarəsinin sabiq rəisi Qərib Həsənovun onu axtardığını deyib. Azərbaycana gələndən sonra o polis idarəsinə gedib və ifadə verərkən həmin hadisədən xəbərsiz olduğunu deyib. İfadə verən İlham Şabanov bildirib ki, Elmar Qasımovla Gəncədə çayçıda tanış olublar. Bundan sonra aralarında yaxın münasibət yaranıb. O, bədənində müəyyən ağrılar olduğu üçün narkotik maddələrdən istifadə etdiyini etiraf edib. Bu səbəbdən Qasımov dəfələrlə ona narkotik verib. Bir neçə dəfə heroini birlikdə avtomaşında qəbul ediblər. Bundan əlavə Elmar ona borc pul verib, lakin sonralar Şabanovun həmin məbləği Qasımova qaytarmaq imkanı olmayıb. Belə olan təqdirdə günlərin birində Elmar ona iş tapdığını bildirib. Cibindən bir küçüm narkotika çıxartdı mənə. Ki, bundan istifadə elə, sənin ağrılarını qoyacaq. Elmar. Bəli. Bəli, bundan sonra da yəni bir neçə dəfə belə bir şey təkrar olunub. Və ondan şəxsi istifadəm üçün ondan borc pul da götürmüşdüm, biraz da borc pul yığılmışdı. Sonra elə oldu ki, bu öz borcunu tələb eləyəsi oldu, borc pulunu istədi. Mən də qaytarmaq imkan yoxdur. Mən bildirdim ki, mən sənətkar adamam, mən ancaq yaydır. Yəni belə verirsən, bir dost kimi əlimdən tutmuşsan, qaytarıb verirəm, biraz mağa möhlət. Bir müddət gözlədi, bir müddətdən sonra yenə yazdı ki, bəs nə olur? Yəni bu tipdə söhbətlərimiz gedir. Və sonra mənə bildirdi ki, mən sənə iş taparam. İş taparam, işləyərsən, borcunu ödəyərsən, həm də dolanarsan. Mən də razılaşdım, yəni mən bundan söhbətimdə, yəni mən sənətkarım, mən öz işimin aləmində, yəni ki, hansısa da bir yaxşı bir iş təklif eləyər, işləyərəm, çalışaram, fərqlənir. Aradan bir müddət keçdikdən sonra bunu özü gətirdi, mənə silah verir. Makarov tipli tapandı. Kamal Ələkbərovu öldürməyi İlham Şabanova Elmar Qasımov sifariş edib. Sonuncu ona Makarov tapancasını verib və Ələkbərovun yaşadığı ünvanı göstərib. Martın 22-sində Şabanov cinayəti icra edib, Ələkbərov idarə etdiyi avtomaşınla özünə məxsus evin qarşısına gəldiyi də Şabanov maşına yaxınlaşıb və yaxın məsafədən tapancada olan bütün güllələri ona atıb. Bundan sonra o hadisə yerini tərk edib. Kamalın qətli mən yedim. Aha, necə yedim? Yəni bu təxminən mart ayının əvvəlləri zadbaq belə vaxtlar idi. Cinayət hadisəsini törədən ana dək sizə nə qədər pul verəcəyini deməmişdi? Xeyr, məbləğ söhbət olmuyor. Siz nə də başqa bir insanın sifarişi istəyirsiniz? 15 dəqiqə əvvəl gəldiniz, harada gözlədiniz Kamalın gəlməyini? Mən gözləmədim, elə düşdüm maşından, taksidən düşdüm, gəldim, girdim küçəyə. Küçəyə gələndə gördüm ki, elə mən sata-satda maşın gəldi. Maşın gəldi, evinin qarşısı idi. Deyənmərəm qapılarının qarşısı idi, nəsə elə küçə idi. Maşını dayandı, saxladı, yoxsa hərəkətli olarkən vurdu? Yox, dayanmışdı maşın. Özü düşdü maşından? Xeyr, maşında rolun arxasında idi. Rolun arxasında idi. Hansı bir məsafədən ateş açdı? Elə yaxınla belə. Pəncərə açıq idi. Gəh xatırlayıram, yarımsa qaçıq idi, gəh dinləm belə, nəsə belə. Neçə ateş açdı? Ateş açan vaxtı bilmədim. Ancaq sonra getdikdən sonra mağazını çıxartdım, gördüm ki, mağazində güllə yoxdur. Təbii bildim ki, müharibədə olmuş adamın stovolda güllə qalıb, stovoldan bir dənə güllə çıxartdım. Onda mən aydın oldu ki, 7-dən ateş açdım. Tapançanı və gülləni nə etdiniz? Gülləni cibimə qoymuşdum, attım zibilliyə, silahı da elə basırmışdım. Elə həmin vaxta kimi də istifadə olmuyor. İzahatda görsədilib hasarın dibində. Deyin, hansı hasarın dibində? Yaşadığım divarın dibində. Sonra nə qədər pul verir sizə?
Nə bilim, belə qırıq-qırıq, nə bilim, işte həm özü verirlər belə. Malizəmi nə bilim. Nə gedir? Nə bilim, varsa bir ordu 5000 lira yaxın görsədir. Belə stop ordum, xərcimiz olsun, belə gələndə elə 3000, 4000 lira yaxın belə qurur. 3400 dolar, 7 manat yoxsa? İlham Şabanovun sözlərinə görə cinayətdən sonra onların arasında heç bir pul bölgüsü olmayıb. O, ibtidai istintaqı aparan müstəntiqin həqiqətə uyğun olmayan faktları cinayət işinə əlavə etdiyini bəyan edib. Şabanov Şöhrət Quliyevi burada məhkəmə zalında gördüyünü, onunla heç vaxt tanış olmadığını və onun adından hər hansı sifariş almadığını vurğulayıb. O, Kamal Ələkbərovu yalnız Elmar Qasımova görə qətlə yetirdiyini bildirib. Ki, mən cinayət törətmişəm, bəli, mən onu etiraf edirəm və bu elədiyim əməldən peşmanam. Ancaq bunun motivləri var, motiv kristukleniya deyirlər, yəni özür istəyirəm, ifadənin rus dilində işlədim. Yəni cinayətin əsas səbəbləri var, bunu araşdırmaq lazımdır. Ancaq əksi bir mənə mehmanla düşmən edir və yaxud başqalarımla düşmən edir. Mən cinayət törətmişəm, öz cəzamı çəkim. Hər kəs öz elədiyi cəzanın cəzasını çəkməlidir. Necə mən deyim ki, mən mehmanla olmuyor vaxt, mehmanla gəldi pul bölgüsü oldu. Yəni bu, burada məntiqlə heç bir ifadə uyğun deyil. Birincisi, mən sifariş söhbəti olmuyor burada. İkincisi, burada deyilir ki, pul görsədirə 25 min pul bölgüsü oldu. Hər kəsdən də başqa-başqa cürə ifadələr gəlir. Əgər bu həqiqətən də 25 min pul görsədilmişsə də, necə ola bildi ki, ortalıqda pul bölgüsü oldu, mənə götürüldü 5 min pul verildi. Nəyə görə? Səbəb. Əgər həqiqətən də elə idisə də, yəni burada məlumdur ki, şöhrətin imkanı da var, imkanlı da adamdır. Ancaq mənim evim tutulan vaxtda heç mənim cibimdən bir qəpik də, qara quruş da çıxmır. Əgər elə idisə də, mən həqiqətən də şöhrətin sifarişini yerinə yetirirdimsə də, onu müdafiə edirdimsə də, ondan pul alırdımsa da, gərək ən azından mənim ayağımın altında maşını, mənim evim, eşiyim, tutulan da cibim. Ancaq mən tutarkən də, mən sənətkar işləyərkən tutulmuşam, mən əlimin əməyinlə dolanan adamam. Sadəcə olaraq mən dost yolunda getmişəm. Və mən xəstə olmuşam, mənim xəstəliyimdən Qasımov Elmar istifadə edib və mən başqa bir ikinci bir insan üzü görməmişəm. Və mənim dediklərim, sözlərim hamısı səmimiyyət. Mərhumun qardaşı hansı səbəbə görə Kamal Ələkbərovu qətlə yetirdiyini soruşsa da İlham Şabanov dəqiq cavab verə bilməyib. O bu cinayəti sifarişçiyə artıq sual vermədən icra etdiyini göstərib. Dəstə başçısı Şöhrət Quliyev də İlham Şabanova etirazını bildirib. Şabanovdan nə səbəbə görə istintaq zamanı onun adını çəkməsini soruşub. Dedim ki, Elman analarında namus nasıl? Elə belə şeyə görə adam vurulurlar. Söhbət yox. Denən dostum idi Elman, ölübdür də. Bağışını sataşmışdı. Mən də deyim, mən kişiysən, qeyrətli olmasa. Denən mənim bağışım onun adına sataşmışdı. Mən də deyim. Bizim ismi sataşmış və Elman onun arasında olan söhbət idi. Yəni, Elman da görüşəm dostum. Yaxşı, 5 dəfə gedib gəlsən, sən mənim baxma, qardaşımı güdürsən. Bir arada Elmanla görüşüb demsən, mənim qardaş, bunu nə görə vurmalıyıq? Denən bilək. Mən sənin qardaşımı güdürmə. Elfamı cəldim vurdum də, elə? Bağışına sataşmışdı, anana yoxsa valihin bağışına nasıl sataşmışdı? Deyirsən namus nesli belə də, mənə yürü dinən bilək də. Onu Elmar mən bilmək. Elmar indi ölüb də, indi onu gördən çardasın. Nə deyim, sən deyəndə, ondan sonra onun aladan olmuş kəsilib, o da rəndə deyil. Demədi, bağışıma sataşıb, anama sataşıb, nəyə görə də, bir onu dinə biz də bilək. Nə olur, dedi şahsı söhbətini. Ay, şahsı söhbəti qarışqa üstünə getirsən, adam öldürür mənə getirsən. Yaxşı, sən nə fikir yaşadın onu eləyəndə? Demiriyordur bu sen. Ne cevap verdin? Yani ben dedim de. Deysen Elmar bilir de. Ha. Bu Nadir Mirzeyev'in kurulusudur. Yok, buna sualınız var mı? Öyle buna sualım var. De neler olur ki bu sonradan ben tanıdı, benim adımı çekti. Aha. Cevap verip değil bu ifadede benim adımı niye çekti? Neye göre çekti sen yani? Ben çekmem ki, ifadede adını çekmem ki. Onda yazılıp ondan haberim yoktu gene bildi. Orada deyirler ki, sadece deyirler ki, Şöhrət Quliyev külli miqdarda pul verəcək. Şöhrət Quliyevin başına hava gəlmişdi, sadə külli miqdarda pul verəcək. Nə məqsədi var idi, onu öldürdürdüm. Mənim adım nəyə görə çəkirsən? Mən tanımayam, tanımayam. Ya da mən səni tanımamışam. Tanıyırsan, mən tanıyıram. Mən orada heç bir sənin adını çəkməyəcəm, onun yazılmanında xəbərim yoxdur. İddiam haqqında mən görürəm ki, orada elə bir şey yoxdur. Ümumiyyətlə, mən sizi tanımadığım halda nə görə adını çəkməliyim ki? Əgər həqiqətən də mən bilirdimsə də yaxınlaşın sizin özünüzdən pulu özüm alardı. Kim yanıb? Yəni məntiqə uyğun olmayan bir şeydir. Mən əvvəlində deyirəm sizə tanrı axırında nətər oldu? Gətirdilər onu yaza-yaza cümlələrin ifadələrinin içində özləri yazdılar, altından da qol çəkildi, düzüldü, qoşuldu. Qaldı ki bunu mən deyim. Mən adam heç birinə bildirməmişəm ki, mən sizdən heç bir əlaqəm olmuyor, heç bundan da xəbərim yoxdur. Sonra mənim adımı necə çəkirsiniz? Mən səhməmişəm. Başqa sualınız var mı?
Mehman Qəhrəmanov da istintaqın qeyri-obyektiv və qərəzli aparıldığını bildirməklə irəli sürülən ittihamla özünü təqsirli hesab etməyib. Özünüzü təqsirli bilirsiniz? Xeyr. Heç bir maddə ilə təqsirli bilmirsiniz? Xeyr, heç bir maddə ilə. Orada 120-ci maddənin 2, 5, 10, 11-ci bəndləri ilə, 217.1-ci maddə ilə, 217.2 ilə, 228.2-1 ilə, 228.2 ilə, 234.1 ilə, 234.1, 4.2, 4.3 maddələri ilə iddiam verilmişdir. Heç biri ilə təqsirli bilmirsiniz? Xeyr, mən heç birini təqsirli bilmirəm. Heç biri ilə təqsirli bilmirsiniz? Xeyr, bəli. İttiham aktına əsasən o 2000-ci ildə Elmar Qasımovla, 2003-cü ildə sonuncunun vasitəsilə Anar Həsanov və Şöhrət Quliyevlə tanış olub. Quliyevin biznesmen olduğunu bilib və ondan kömək istəyib. Onun evində olandan bir neçə gün sonra Elmar Sədərək Ticaret Mərkəzində çılçıraq, billur və qabqacaq alveri ilə məşğul olan Şöhrətin biznes rəqibi olmaqla işinə manicilik törədən Əhməd İbrahimovun aradan götürülməsi sifarişini verdiyini bildirib. Quliyev bu işə görə 25 min dollar vəd edib. Mehman Qəhrəmanov bir qədər tərəddüd etsə də, sonradan sifarişi pula ehtiyacı olduğu üçün qəbul edib. O, İbrahimovun evinə gedib gəlmə marşrutunu müəyyən etmək üçün Elmar Qasımov və Anar Həsanovla birlikdə Bakıya gəlib. Onun ticarət mərkəzində obyektini və yaşadığı ünvanı dəqiqləşdirəndən sonra Qəhrəmanov Gəncəyə qayıdıb. Dekabrın 18-də axşam saat 21 radələrində Elmar Mehmana zəng edərək sənədə qol çəkdiyi sözlərini dedikdə Qəhrəmanov Əhməd İbrahimovun qətlə yetirildiyini başa düşüb. Səhərsi gün Gəncədə Elmar Qasımov Mehman Qəhrəmanova 7000 dollar verib, 8000-i isə Anar Həsanova verəcəyini deyib. Əhməd İbrahimovu öldürəndən sonra Şöhrət Quliyev verdiyi 25 min dollardan əlavə hər birinə ayda 500 dollar verəcəyini söz verib. 2004-cü ilin iyun ayında Anar Həsanov həbs olunana qədər Quliyev öz vədini yerinə yetirib. Sonra burada 217-ci maddə. Xeyr. Təsdiq bilmirsiniz. Xeyr. Qanunsuz dolu silah əldə etmə saxlama gətirmə. 228-in birinci maddəsindən təqsirli bilirəm ki, silahla ölüm etmişəm. Amma kişiyindən yox. Mehman Qəhrəmanovun ifadəsinə görə Şöhrət Quliyev Gəncə şəhərində yaşayan Kamal Ələkbərovun qətlini də sifariş verib. Anar Həsanov Ələkbərovun öldürülməsində istifadə olunan tapancanı Gəncə hərbi aeroportunda gizli işləyən Məharət adlı hərbiçidən aldığını bildirib. Noyabrın 12-sində dövlət ittihamçısı ittiham nitqi ilə çıxış edib. O bildirib ki, müttəhimlərin əksəriyyəti məhkəmədə verdikləri ifadələrində özlərini təqsirli bilməyiblər və ittiham aktında qeyd olunan ifadələri təkzib ediblər. Prokuror məhkəmədən təqsirləndirilən şəxslərin əmlaklarının satılaraq dövlət büdcəsinə keçirilməsi barədə qərar qəbul edilməsini xahiş edib. O, Şöhrət Quliyev, Mehman Qəhrəmanov, Anar Həsanov və İlham Şabanovun ömürlük, Səxavət Xudiyevin 15 il, Xəzər Kazımovun 10 il, Məharət İsmailov və Bilal Verdiyevin 4 il 6 ay, Elim Şahmuradov və Nuru Atayevin 4 il, İlahibə Ələsgərovun 3 il 6 ay və Rabit Abdinovun 2 il müddətinə azadlıqdan məhrum etmə cəzasına məhkum olunmalarını istəyib. Prokurora etiraz edən Mehman Qəhrəmanov çıxışının dayandırılmasını tələb edib və cibindən küt alət çıxararaq özünü öldürəcəyini bildirib. Bu səbəbdən dövlət ittihamçısı çıxışını yarımçıq saxlayıb, hakimlər isə zalı tərk ediblər. Məhkəmə nəzarətçiləri Qəhrəmanovun intihara cəhd etməsinə imkan verməyiblər və nəticədə proses təxirə salınıb. Noyabrın 19-da və məhkəmənin növbəti iclaslarında prokuror çıxışını davam etdirəndən sonra vəkillər çıxış ediblər. Şöhrət Quliyevin vəkili onun hər hansı cinayət törədmədiyini əsas gətirərək barəsində bəraət hökmünün çıxarılmasını istəyib. Daha sonra digər təqsirləndirilən şəxslərin müdafiəçiləri çıxış ediblər. Dekabrın 17-sində və 24-də təqsirləndirilən şəxslər məhkəmədə son sözlərini söyləyiblər və hakimlərdən ədalətli hökm çıxarılmasını xahiş ediblər. 2010-cu il dekabrın 27-sində ağır cinayətlərə dair işlər üzrə məhkəmənin hökmü ilə Şöhrət Quliyev, Mehman Qəhrəmanov və Anar Həsanov ömürlük azadlıqdan məhrum olunublar. İlham Şabanov 15 il, Səxavət Xudiyev 13 il 6 ay, Xəzər Kazımov, Məharət İsmailov və Rabit Abdinov isə hər biri 2 il müddətinə azadlıqdan məhrum etmə cəzasına məhkum olunublar. Daha 4 nəfər barəsində olan cinayət işinə xitam verilib və onlar məhkəmə zalından azadlığa buraxılıblar.